devlet siparişi üzere talebe yerlerini eğer maliyeleştirirdiyse bundan sonra ödenekli tahsil alan talebeler de kredi sistemiyle maliyeleştirecektir. Ve bu aynı zamanda maliye işleme mekanizminin tekmilleştirilmesi demektir. Təhsil tələbə krediti üzrə ümumi tələblər mövcuddur, bir də spesifik tələblər mövcuddur. Ümumi tələblər nədən ibarətdir? Ümumi tələblər ondan ibarətdir ki, təhsil tələbə kreditindən tələbələrimiz normativ təhsil müddətində istifadə edə biləcəklər. Hər bir təhsil səviyyəsi üzrə normativ təhsil müddəti var və bu müddətdən təhsil müddəti bu müddəti aşırsa, təbii ki, tələbələr bu müddət aşmış tələbələr bu hüquqdan istifadə edə bilməyəcəklər. İkinci ümumi tələb ondan ibarətdir ki, bu tələbələr əyani təhsil almalıdırlar və ödənişli təbii ki, təhsil almalıdırlar. Bu ümumi tələblərdən biridir. Təhsil tələbə kreditləri semestr üzrə veriləcəkdir və hər semestr üçün elektron müraciət tələb olunur. Təhsil tələbə krediti o tələbələrə verilir ki, onların akademik borcu yoxdur. Yəni, akademik borcu olan tələbələr təhsil tələbə kreditindən yararlanan bilməyəcəklər və təhsil tələbə krediti sığortalanır iki sığorta hadisəsi ilə, yəni sığorta prinsipi burada tətbiq edilir. Banklar vasitəsilə bu kreditlər ödənilir və təhsil müəssisəsinə köçürülür. Azərbaycan manatı ilə kredit veriləcəkdir və Azərbaycan vətəndaşı olan tələbələrə münasibətdə bu kredit sistemi işləyəcəkdir. Tələbələr dedikdə, ali təhsilin bakalavr, magistr, tip təhsili üzrə rezidentura səviyyəsində, orta ixtisas təhsili pilləsində, eyni zamanda peşə təhsilin yüksək təhsil peşə səviyyəsində təhsil alan tələbələr bu sistemdən yararlana biləcəklər. İndi keçmək istəyirəm spesifik tələblərə. Bu spesifik tələblər təhsil tələbə kreditinin növlərindən irəli gəlir. Təhsil tələbə kreditinin iki növü var.